Son zamanlarda arıqlamaq istəyənlərin bunun üçün ən müxtəlif yollara əl atanların sayı xeyli artıb. Ancaq kökəlmək istəyənlərin də sayı az deyil. Onlar çəkilərinin qısa zamanda artmasını istəyir, bunu təmin edəcək hansısa vasitəni əldə etməyə tələsirlər. Amma seçim heç də həmişə düzgün olmur. Adətən elan saytlarından aldıqları kökəldən vasitələrin xeyli zərərli təsirləri olur. Qida mütəxəssisi Məhsət Hüseynova deyir ki, çəki vermə və ya çəki alma təbii yolla həyata keçirilməlidir. Arıqlamaq və ya kökəlmək üçün hansısa dərmanlardan istifadə etmək orqanizm üçün zərərlidir. Hər hansı bir kapsullar şəklində və yaxud çaylar şəklində kökəlmə və yaxud da arıqlama məhsullarından istifadə etmək orqanizmin sağlamlığı üçün çox zərərlidir. Çünki bu kimi məhsullar hazırlanarkən müəyyən kimyəvi dərmanlardan istifadə olunur ki, bu kimi kimyəvi dərmanlar müəyyən vaxtdan sonra orqanizmdə daxili orqanların funksiyasını pozmaqla və yaxud da hormonal balansı pozmaqla orqanizmə ciddi ziyan vurur. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi də sözü gedən məhsullarla bağlı xəbərdarlıq edir. Agentliyin həyata keçirdiyi monitorinqlər çərçivəsində elektron ticarət vasitəsilə İstehlakçılara bioloji aktiv qida məhsulu kimi təqdim edilən Sambiyunvan adlı kökəlmək üçün nəzərdə tutulan məhsuldan nümunələr götürülərək laborator müayinələrə cəlb edilib. Nümunələrin sınaq nəticələrinə əsasən həmin preparatların tərkibində bioloji aktiv qida məhsullarına xas olmayan və insan sağlamlığı üçün təhlükəli hesab olunan kənar kimyəvi maddə aşkar edilib. Agentlik istehlakçılara diqqətli olub məhsulun sertifikatını tələb etməyi, uyğunsuzluq müşahidə olunduqda 1003 çağrı mərkəzinə məlumat verməyi məsləhət görür. Orxan Aslan, APA TV.